etirazını bildirmemesinin sebebine göre bu günleri onlar bir daha hatırladınca Ombudsman aparatının karşısında toplaşarak yürüyüş geçirdiler. Bizim bura bugün yığılışmakta məqsədimiz budur ki, cinsi azlıqlara olunan zülüm, olunan əziyyətlər və 3 gün bundan öncə bir transgenderin bıçaqlanaraq öldürülməsi, ərinin ayağının bağlanıb öldürülməsi və onun meydinin yandırılması amansızcasına. Biz bu səbəbdən bura yığışmışıq ki, bizim haqlarımızı, hüquqlarımızı qorusunlar. Bu bir faciədir. Bu faciə hər birimizin başına gələ bilər. Hər birimizi bu təhlükələr gözləyir. Sizdən xahiş edirəm ki, bu repertuarı işıqlandırın. Sevinç xanımın yanına gəlmişik, ombudsmanın. Səbinə xanım. Bəli, Səbinə xanımın. Əliyeva. Əliyevanın qəbuluna gəlmişik. Xahiş edirik ki, bizi qəbul eləsinlər və bizim səsimizə səs versinlər. Azərbaycan prezidentindən, cənab İlham Əliyevdən, xanım Mervan Əliyevadan və ombudsmandan, Daxili İşlər Nazirliyindən kömək və dəstək gözləyirik. Niyə öldürüblər sizin dediyiniz adamı? Bizi nə ekspertiza rəyini göstərdilər, nə protokol təqdim etdilər ki, bəs öldürən tutulub. Şəxsən onu yandırdılar. Bu kimdən şübhələnirsiniz? Kimdən şübhələnirik? Bizə deyildi ki, güya onun ad günü keçirmişdi əslində gəlinlik paltarında. Gəlinlik paltarında ad günü keçirmişdi. Ona cəmaat yəni də Sevinç Hüseynova, hansı ki bizə LGBT-nə zloy olan, yəni transları, cins azlıqları, cəmaat, Azərbaycanın milliyyətini bizim üstümüzə qaldıran Sevinç Hüseynova və onun kimi, onun sağlıq olan insanların sayəsində baş verdi. Ona görə də Sevinç Hüseynova əllərini indi xına yaxsın ki, bir insanı diri-diri yandırmaq nə deməkdir? Bir insanı diri-diri şiddətli zülümdən öldürmək nə deməkdir? Bizə nə ekspertiz ərəyini verdilər, nə bizə protokolunu verdilər tutulanın. Çox xahiş edirəm. Səbinə xanım, çox xahiş edirəm ki, bizi yəni qəbul eləsin. Çox xahiş edirəm. Bu saatda iş vaxtı deyil. Bundan öncə də dəfələrlə Ombudsman aparatına müraciət etmişsiniz. Müraciətləriniz cavablandırılıb. Bu saatda iş vaxtı deyil. Bu saatda gəlməkdə məqsədiniz nədir? Çünki biz məqsədimiz səsimizi bildirək insanlara. Çünki biz translar. Yenə də vurğulayıram, dəfələrlə də vurğulayıram. Bizim transgenderimiz Sevinç Hüseynova'nın məlumatından sonra diri-diri yandırılıb. Biz gəlməmişik, biz sabah da gələcəyik Səbinə xanım. Səbinə xanım bizi qəbul eləmir. Biz qara dərdimiz bilirik, biz onun qəbuluna düşə bilmirik. Gündüz gəlirik, gündüz gəlirik, yoldaş polis, gündüz gəlirik, bir dənə kişi çıxır bizi, gündüz gəlirik, bir dənə kişi çıxır bizi, yalandan qeydiyyatı alır, hə, sizi qəbul edəcəklər və çıxıb gedirlər. Biz ona görə gəlmişik, bizim üçün əlac yerimiz yoxdur. Bir insana diri-diri yandırmaq nə deməkdir? Zəhmət olmasa, indi gedin evinizə, saat üstədir, 15-dir. Sabah qəbul olacaq, qəbul olacaq, eləyəcəklər. Gəlib müraciətlərimizdirsə, yayıncı qəbul eləyəcəklər. Ombudsman xidməti 24 saat ərzində fəaliyyət göstərir. O vaxtı gəlməyin adı yoxdur. Və bölmələrdə heç kim olmur. Biz bilirsiniz, haradan gəldik. Biz Qaradağ idarəsindən bura gəlirik. Polis idarəsindən. Qaradağ polis idarəsindəyik. Orada rəis çıxdı, deyir ki, tutulub. Nə bizə protokol verdi. Tutulan şəxsin. Sən müraciət etdiyin görün ortadır. Nə ekspertiza verdi ki, o şəxs tutulub. Örtbastır eləyirlər, gizlətmək istəyirlər. Biz hansısa sabah da gələcək. Allah qoysa sizin kimi polislər olmasa bizi öldürərlər. Biz dövlətimizdən razıyıq. Tələb eləyirik. Yenə də vurğulayıram. Çox prosto Elmirə xanımın vaxtında ölüm sıfatlarına son qoyulsun. Elmirə xanımın vaxtında belə olmayıb. Səbinə xanımın biz üzünü görmürük, görə bilmirik, qəbuluna düşə bilmirik. Bizim nə polisdən, nə dövlətdən şikayətçimiz yoxdur. Sadəcə bir şikayətimiz var ki, o da Sevinç Hüseynovanın cinayətə
cəlb olması üçün xahiş edirəm. Yəni onun fütvasından sonra, bütün cəmaatı yıxıb qaldırıb, belə şey olmaz. Onun çıxışından sonra bıçaq. Bir dəqiqə danışın da, milləti qaldırmağından sonra günümüz qara olub. Bax, onun çıxışından sonra bıçaqlanma oldu. Buna neynəsin polis? Neynəsin? Gedib tutur. Amma biz məhv oluruq, bizim həyatımız məhv olur. Sevinç Hüseynova, əlləri və xına yax. Yax xına. Balan olsun, balavın başına gəlsin. Əzizimin başına gəlsin. Yenə də vurğulayıram. Gördüyünüz kimi polislər bizə müdaxilə eləmir. Allah polislərimizi də qorusun. Amin. Polislərə də bir dənə alqış eləyəcək. Sevinç, fərq eləməz ki, cinsi azlıqdır, lesbiyandır, geydir. Bunların heç birinin fərqi yoxdur. Mədəni olmalıdır insan. Sevinç Hüseynova, sən vurğulayırsan ki, bizləri yığışdırın, düzdür? Yığışdırın da bizləri. Get, narkomaniyanı yığışdır. Get, anasınla yatan insanları yığışdır. Bəli. Bacısıyla qardaş yatır, onları yığışdır. Porno çəkib saytlara qoyanları yığışdır. Sənin sayəndə biz belənçinə şiddətə məruz qaldıq. Bizim ölkədə biz rahat yaşayırdıq. Bizə şiddət yox idi. Bizim tərəfimiz budur ki, sevinç. Dövlət bilmir, bir dəqiqə üzr istəyirəm. Dövlət başçısını saymır, memurunu saymır, filan kəsi saymır. Kimin adamıdır bu? Bu insanın arxasında kim durur? Kim diyanıb bunun arxasında? Şəxsən biz translar onu tapacağıq. Sevinç Hüseynova cinayətə cəlb olunacaq. Çox xahiş edirəm prokurorluqdan. Bəli. Çox xahiş edirəm nazirimizdən, daxili işlər nazirimizdən. Çox xahiş edirəm Səbinə xanımdan bizim qəbul eləsin. Halımıza yansın, dərdimizə yansın, belə olmaz. Bizim yəni dövlətimizdən narazılığımız yoxdur. Hüquq mühafizə orqanlarından narazılığımız yoxdur. Prokurorluğumuzdan narazılığımız yoxdur. Polis də bizə köməkliyini göstərir. Prokuratura da bizə köməkliyini göstərir. Sadəcə olaraq bu ölkə günü-gündən transa qarşı artırılan şiddət günü-gündən qalxır. Haqsızlıq. Yəni bir insanı öldürüb, onu yandırmaq nə deməkdir? Bu bir maniaklıq və bu bir vəhşilikdir. Yandırmaq nə deməkdir? Yandırmaq. Yenə də bunu tamam yandırıblar. Kül eləyiblər bütün. Yəni tanınmaz hala gətirib salıblar. Jurnalistlərdə də var o məlumat, amma jurnalistlər xanım deyə qeyd eləyib. O xanım deyil, o transgenderdir, transseksualdır. Bəli. Yəni biz məqsədimiz budur ki, dövlət bizə kömək eləsin və bizim əlindən gələni eləsin ki, bu paylaşımı paylayan qadın səbəblərlə onları qəbul etməməsinə və onların ünvanladığı şikayətləri Küçədə rahat gəzə bilmirik. Belə şey olmaz axı, belə olmaz. Kim bu sayıb deyilmə? Nazir bilmir, polis bilmir. Boş vaxtdan bu halımda. Bir məmurları bilmir. Yəni məmurlarla kömək istəyirik ki, polisi şantaj eləyir, cəzasını alsın. Azərbaycan qadındır, o kimdir ki? O kimdir? Azərbaycan ölkəsi bəyənmir, amma Azərbaycan çörəyi sənə haram olsun. Burnundan gəlsin. Lazımdır. Gündə sayı çoxala-çoxala gələcək ki, bizi ombudsman qəbul eləsin, hüquqlarımız bərpa olunsun. Bu insan vəhşiliyinə son qoyulsun da, bəsdir, stop deyirik. Bütün ölkələr, bütün Avropa Şurasına kimi, Avropa Birliyinə kimi bu haqda məlumat olacaq. Hər yerə yazacaq. Ümidvaram ki, dövlət başçısının göstərişi ilə, xanımın göstərişi ilə, prokurorluğun göstərişi ilə o paylaşımları paylaşan qadın öz cəzasını alaraq həbs olunacaq. Çünki bu insanların vəhşicəsinə yandırılmasına, öldürülməsinə səbəbkar həmin o videonu paylaşan Sevinçdir. Sağ olun, gəldiniz, çəkdiniz, var olasınız.